Əmin olun ki, oxuyacam mütləq. Axşamınız xeyirli olsun, dəyərli üzvlər. Mən Edline Təhsil Mərkəzinin rəhbəri İlham Məmmədli. Hər birinizi növbəti təlimdə xoş gördüm. Əminəm ki, sizlər üçün faydalı, yararlı təlim olacaq. Leyla xanıma əməkdaşlığa görə, dəvətimi qəbul etdiyinə görə təşəkkür edirəm. İnşallah sizinlə gözəl, faydalı təlimlərimiz olar. Vaxtı çox uzatmaq istəmirəm, vaxtınızı almaq istəmirəm. Bir arada üzvləri qəbul edirəm. Digər tərəfdən sözü Leyla xanıma vermək istəyirəm. Hər hansı bir sualınız olduğu halda əl qaldıra bilərsiniz, səsli formada və yazılı formada bildirə bilərsiniz. Qeyri halda səslərinizi bağlı saxlamağınızı xahiş edirəm. Həm rəsmi sertifikat haqqında, həm ümumi təlimlər haqqında mənə yaza bilərsiniz. Ümid edirəm ki, yararlı olar. Buyurun Leyla xanım, söz sizindir, xoş gəlmisiniz. Xoş gününüz olsun Hamid xanım, çox sağ olun, var olun. Hamını salamlayıram. Əvvəla sizə birinci öz təşəkkürümü bildirmək istəyirəm ki, siz bizlər üçün şərait yaradırsınız, bizə dəstək olursunuz. Təhsil sahəsində işləyən hər bir kəs üçün sizin dəstək olduğunuz təlimlərin çox önəmi var, çox yararlıdır. Mən hər bir qoşan hər bir kəsə bu təlimlərə qoşulmağı, bu təlimlərdən yararlanmağı tövsiyə edirəm. Bir daha salamlayıram iştirakçılarımızı və mən gördüm ki, mənim öz həmkarlarım, öz iş yoldaşlarım, xüsusilə bir sorumlular Zirxanımıza qoşuldu. Hamını salamlayıram. İnşallah ki, yaxşı olar və faydalı olar inşallah. Mən də çoxdan gözləyirəm bu təlimi. İnşallah. İndi icazənizlə mən başlayayım. Bəli. Aşağıda üçüncü ilə rahatlıqla paylaşa bilərsiniz. Aha, bəli, ekran görünür, hər şey aydındır. Demək, Canva təlimi haqqında biz bugün danışacağıq. Canva sadəcə şəkil hazırlamaq proqramı deyil, o müəllimin işini asanlaşdıran, vaxta qənaət edən və dərsləri daha maraqlı edən çox funksiyalı bir platformadır və Canva proqramına girmək üçün hər hansı bir browserdən, axtarış sistemindən Canva.com yazırıq və yazılan kimi görürsünüz ki, Canva'nın burada pəncərəsi açılır. Mən sizə bir məsləhət vermək istəyərdim ki, məndə indi biraz rusca olduğu üçün Canva burada rusca yazır. Yəni, əgər siz istəyirsinizsə ki, Canva məsələn Azərbaycanca olsun, yəni bunun üçün bu browserin özünün 3 nöqtəsindən, baxın, burada 3 nöqtəsindən tərcümə etdirilir. Bax, bunu vuranda Azərbaycanca, bax, bunu vuranda özü avtomatik tərcümə edir. Yox, bəzən bu funksiya aktiv olmayanda, onda Canva'nın, biz demək, Canva'nın Azərbaycanca olan versiyasını açırıq. Baxın, burada avtomatik məndə açılmışdır. Yəni, bayaqdan o qədər işləyirəm ki, az hissəsini, baxın, burada az hissəsi açılır və Canva'dan qeydiyyatdan keçməliyik. Canva'dan qeydiyyatdan keçmək üçün hər birimizin Gmail ünvanı olmalıdır. Artıq mənim burada Gmail ünvanım qeydiyyatdan keçdiyim üçün burada açın. Demək, mütləq Gmail ünvanından keçmək lazım. Çünki qeydiyyatdan keçmən də bəzən olur ki, bir çox proseslər bizim üçün əl çatmaz olur. Və bu açılan pəncərə Canva'nın özünün interfeysidir. Burada sol tərəfdə Canva'nın menyuları yerləşir. Və bax, bu el hissəsi demək ki, Canva'nın özünün əsas səhifəsidir. Və bu əsas səhifədə bizə lazım olan əgər təhsilimiz üçün, yəni işimiz üçün nə lazımsa təqdimat, video, sənəd, sertifikat, poster, yəni burada bizə bu dizaynların hamısını verir və bizə lazım olan buradan seçilir. Sonra şablonlar var, layihələr var. Layihələrdə bizim özümüzün hazırladığımız layihələrin siyahısı göstərir, mən bunu bunun layihələr olanda, yəni mənim özümün hazırladığım layihələrin burada siyahısı görünür. Baxın, bu formada. Yəni, mənim özümün hazırladıqlarımdır. İndi gəlin sizə başlayaq təqdimat hissəsindən. Əsas səhifəyə gedirik.
Və biz burada təqdimat hazırlayırıq. Hazırlanmasını mən sıfırdan öyrədəcəyim sizə. Demək, müəllimlər üçün təqdimat, açıq dərslərin təqdim edilməsi, sonra hər hansı bir mövzunun təqdim edilməsi üçün mütləq bizə təqdimat lazımdır. Düzdür, biz başqa proqramlarda təqdimat hazırlaya bilirik, amma Canva bizə vaxta qənaət edərək çox rahat bir şəkildə, çox rahat dizaynlarla təqdimat hazırlamağı təklif edir. Demək, təqdimatın belə bir pəncərəsi açılır, hələ ki təqdimat sıfırdan başlandığı üçün boşdur, səhifəmiz boşdur. Biz istəsək özümüz də hazırlaya bilirik və özümüz hazırlayarkən bax bizə lazım olan nə istəyiriksə, məsələn, hansı şəkil istəyiriksə, hansı elementi istəyirsə, burada axtarış hissəsinə yazırıq. Məsələn, biz onu bir də daha Google Chrome'un axtarış hissəsindən yazırıq. Kompüterə yüklənmiş şəkilləri. Canva bizə, yəni, onu tez imkan verir ki, biz bu axtarışda tez buradan axtardığımızı tapaq və onu öz səhifəmizə gətirək. Və burada nələr var? Axtarış deməli, birində şablonlar hissəsi açılıbdır, yəni təqdimatın şablon hissəsi açılıbdır. Biz hazır şablonlardan da istifadə edə bilərik və yaxud da özünüz yarada bilərik. Mən istəyirəm, əvvəlcə özüm yaratdıqlarımı göstərəm. Öz yaratdıqlarınız burada yüklənmələrdədir, məsələn, öz təqdimat hissələri. Layihələrinizdə. Baxsaq ki, belə bir təqdimatım var, özümün hazırladığım, Canva'da hazırladığım təqdimatdır. Bunun üzərindən vurulur. Baxın, bütün 15 səhifəni tətbiq edir. Mən bunu Canva'da hazırlamışam. Sadəcə olaraq vaxt getməsin deyə, yəni bunu belə göstərirəm ki, bax bu formada, yəni Canva'da hazırlamaq olur. Bunu mən özüm hazırlamışam. Məsələn, burada yazı yazmaq hissəsində, biz yazı yazmaq istəyiriksə və sol hissədə, küncdə, baxın ki, mətin vururuq, mətin qutusunu əlavə edirik. Bax ki, mən bir boş səhifə açılım. Baxın, boş səhifə açmaq üçün üstəgəl düyməsini vururam. Burada mətin yazmaq üçün, baxın, mətin qutusunu əlavə edirəm və burada istədiyimiz sözü yaza bilirik. Bax ki, dərsimiz tabii kimyaya aiddir. Kimya dərsindən belə bir şey yazıram. Qısa. Kimya dərsindən istifadə edəcəyimiz, məsələn, istifadə edəcəyimiz məhsulları, belə bir şey. Mən qısa yazdım. Müsaade heyecanlı nədir? Şeydə qaldım. Baxın, bunu seçdim. Yazdım, şeklini dəyişmək istəyirəm, rəngini dəyişmək istəyirəm. Bax, üzərində həmin adının şeklini dəyişmək üçün burada A hərfi var. A hərfini də üzərini vuranda açılan bu pəncərədən məsələn bizim rəngini dəyişə bilirik. Sonra hər şey dəyiş, yoxsa təkcə məsələn özünü dəyişirik. Məsələn, hər şey dəyişirik. Baxın, bütün rənglər hamısı qırmızı rənglər olur. Sonra şrifti dəyişə bilirik. Baxın, burada şrift bölməsindən istədiyimiz şrifti biz buradan seçib dəyişə bilirik. Sonra qalın edə bilirik. Baxın, istifadə etdiyimiz. Yəni, bu hərflər üzərində, şriftlər üzərində biz bu dəyişikləri edə bilirik. Sonra mən tabii ki, şəkil əlavə etmək istəyirəm. Elimizlər bölməsinə gəlirəm. Elimizlər bölməsindən, məsələn, kimyaya aid nə ola bilər? Bax, bir reaksiya yazdım. Yaxşı olar ki, məsələn, İngiliscə yazanda, İngiliscə sözləri yazanda, demək, daha rahat tapılır. Nəinki Azərbaycanda. Kimyaya aid nə hazır istəyirsinizsə, sözləri yazın. Ya kimya olmasın, coğrafiya olsun, ya başqa fənlər olsun, riyaziyyat olsun. Belə. Şəkilləri buradan əlavə edirik. Sonra, tabii ki, biz daxil etdiyimiz sözlərə, şriftlərə animasiya vermək istəyiriksə, seçirik bunu. Baxın, burada yuxarı hissədə, bu açılan menü səthliyindən, demək, burada həmin şriftlərin düzləndirilməsi var sözün. Sağa, sola, farklı formada, mərkəzə. Sonra, burada siyahı formasında yazmaq var, yəni.
formada. Baxın, həm növbəli, həm markerli və s. Effektlər vermək olar burada. Baxın bu formada. Burada hansı effekt istəyirsə seçə bilirsiniz. Və sonunda animasiya bölməsi var. Animasiya bölməsində baxın, burada istədiyiniz animasiyaları siz bu şriftlərə verə bilirsiniz. Bax ki, mən bunu seçdim. Bax, burada deməli, hərflərə animasiyalar verilir. Şəkilə də biz animasiya verə bilirik. Şəklin üzərində dəyişikliklər edə bilirik. Yəni, şəkli böyüdüb, kiçildə bilirik. Animasiya verə bilirik. Burada hansı animasiyanı istəyirsinizsə, bu formada şəkillərə də animasiya verə bilirsiniz. Sonra səhifələr arasında biz keçidlər də verə bilirik. Məsələn, burada səhifələrin arasına gəldikdə, baxın, aşağı hissədə keçid əlavə edilir. Bunu vurulur bu formada. Keçidlər açılır, yəni bir səhifədən digərinə biz keçidlər veririk. Bax, bu dediklərim bizə, deməli, PowerPoint-dən tanışdır. Yəni, mən sırf bu slaydı buradan özüm bulmuşam sırf olaraq. Amma mən indi istəyərdim ki, Canva-nın özünün bizə təklif etdiyi, bu dediyim kimi vaxta qənaət etmək üçün özünün təklif etdiyi şablonlar hissəsindən danışım. Şablonlar hissəsində, məsələn, olur da birdən bizə təcili təqdimat lazım olur, sabah dərsimiz var və ya hər hansı bir mövzunu təqdim etmək var. Ona görə də bunu tez hazırlamaq lazımdır. Bəzən olur ki, rəngləri seçə bilmirik, yazını seçə bilmirik. Məsələn, baxaq ki, riyaziyyat istəyiriksə, riyaziyyat müəllimidir, riyaziyyat müəlliminə aid, deməli, hər hansı bir mövzuya aid təqdimat lazım. Baxın, burada çoxlu şablonlar var və biz bu şablonlardan istədiyimiz şablonu seçirik, məsələn, hansısa birini seçə bilirik. Ya xoşunuza gələni, rənglərini, tutaq ki, mən birincini seçirəm. Baxın, 11 səhifəni tətbiq edir. Bunu tətbiq edəndə, mən axırıncı bütün səhifələri dəyişdirək. Bütün səhifələri dəyişdirdik. Bilirik ki, onu da qeyd edim ki, təqdimatlar ümumiyyətlə 3 hissədən ibarətdir. Başlıq hissə, əsas hissə, son hissə. Başlıq hissədə həm təqdimatın mövzusu, həm də kim tərəfindən hazırlanırsa onlar yazılır. Orta hissələrdə mövzunun əhatə edən slaydlar görünür. Son hissədə isə təşəkkür etmədir, yəni yekun slayd olur. Bax, burada, məsələn, siz bunu götürmüsünüz, amma xoşunuza gəlmirsə, məsələn, yazısı, ya neysə, şrifti, rəngi, siz onu üzr dəyişə bilirsiniz. Yəni, sizin sol düyməsi çəpə vurduqda, məsələn, dəyişə bilirsiniz. Məsələn, mövzumuz nə ya, riyaziyyat seçmişiksə, tutaq ki, çox paralıq gedir. Belə bir şey. Tutaq ki, buna aiddir mövzumuz. Məsələn, bunun çərçivəni biraz kənara, PVC sözü seçəndə 4 tərəfdən belə bu formada tutacaqlar görünür və bu tutacaqlardan istifadə edib biz sözləri, məsələn, həmin çərçivəyə yerləşdirə bilərik. Yox, əgər çox uzun yekədirsə, belə deyək, çərçivəyə sığmırsa, burada bunun ölçüsünü dəyişə bilir. Baxın, formada, tutaq ki, 90-a qoyuram. Aha, belə bir şey. Bunu buradan da istəsə böyüdə də bilərsiniz. Bunu burada yəqin axıda da sevmədiyim üçün belə bir şey var. Bunun olsun ki, bu effekti var. Effektine görə kölgə verir, ona görə elə bir şey. Effektine görə deyil. Mesela effektləri dəyişə də bilirik. Bu formada effektlərə girib dəyişə də bilirik. Bunun kölgələrini. Şey də bilirik. Şəkillər üzərində də hər hansı bir əməliyyat yerinə yetirə bilirik. Sonra adını dəyişə bilirik. Yəni, burada özünüz istədiyinizi edə bilirsiniz. Sonra baxın, fonu mən seçdim. Fonun məsələn rəngini istəyirsə dəyişmək. Baxın, burada yuxarı hissədə, baxın, redaksiya hissəsində burada rəng var. Bu rəngi götürən kimi, mən bunu buldum, biraz rəngi dəyişdim. Yəni, bu formada, yəni, bizə Canva-nın təklif etdiyi şablonları əgər bəyənmiriksə, rəngini, şriftini, biz onu dəyişə bilirik. Sözləri də dəyişə bilirik. Onun, məsələn, belə bir şeydir. Siz burada kimdə, yəni, əgər axtardığınızda uyğun deyilsə, əlbəttə ki, bu məsələn, seçirəm bunu. Sözü, tutaq ki, bu söz artıq da nə mənə lazım deyilsə, seçdim, mən bunu silirəm. Yəni, və yaxud da öz sözlərimi əlavə edirəm, komparatimin həcmi bölünür,
prioritetlerindən sahəsidirmi bu formada, ya məsələ həllidirmi, ya qrup işidirmi? Yəni o baxır artıq dərsinizin gedişətinə. Elə təqdimatlar haqqında elementlərdən də deyim, elementdə şəkil əlavə etmək. Baxın, avtomatik olaraq mən o şablonu bu formada riyaziyyata aid seçmişəm deyə, istəsəniz bizə birləşdir şəkillər gəlir. Baxın, Canva-nın özünün də çox maraqlı bir funksiyası odur ki, müəllimlərə sanki bir köməkdir. Mən riyaziyyatı seçmişəmsə, riyaziyyata aid gəlir. Yəni, hansı şəkil istəyirsinizsə, buradan məsələn, axtarış bölməsində yazır, o şəkil məsələn sizə gəlir. Məsələn, indi bir söz də deyim ki, bəzən olur ki, tutaq ki, ədəbiyyat müəllimləri Hüseyn Cavadın yaradığı haqqında dərs verilmiş istəyirlər, Nizami Gəncəvi. Bəzən olur ki, onu Canva tapa bilmir, Canva'nın informasiya bazasında o yoxdur. Ona görə də mən sizə məsləhət görərdim ki, məsələn, o tutaq ki, yazımda Nizami Gəncəvi yazım. Baxın, onun şəklini sizə tapmır. Ona görə, məsələn, onun şəklini yaxşı olar ki, siz özünüz baxın, en hərfini aid tapır. Nizami Gəncəvi Azərbaycan yazıcısı da Azərbaycanın belə deyək də tanınmış şairidir. Ona görə də o Canva-nı tanımır da belə deyək. Hələ ki onun bazasını yox. Amma Google Chrome-da Nizami Gəncəvi yazan ki, Nizami Gəncəvi yazdığı qədər məlumatlar əks olunur və oradan da şəkilləri yükləyə bilərsiniz kompüterinizə və yaxud da telefonunuza. Sonra yükləmələr hissəsindən baxın, burada yükləmələri qurur, öz fayllarınızı yükləyə bilərsiniz. Məsələn, indi mən taxtı görünmədə nə var? Nizami Gəncəvi yükləmişdim. Baxın, bu bir Nizami Gəncəvi şəkli düşdü bura. Yəni artıq mən tutaq ki, onu gətirib bura qoya bilirim. Elə mən qarışıq danışdım biraz. Sonra burada baxın, onu da deyim ki, Canva-nın bu təqdimat hissəsində bu interfeysi açmışamsa, bu görünən pəncərə digər sertifikatlarının hazırlanmasında da, posterlərin hazırlanmasında da var. Yəni, bax, buradakı, menüdəki bu alətləri siz bilsəniz, demək, onu digərlərində tətbiq edə bilərsiniz. Baxın, burada bir alətlər bölməsi var. Alətlər bölməsində, məsələn, müəllim dərs izah edir. Məsələn, bu təqdimat siz təqdim etdiyiniz anda, məsələn, burada alətlərdən istifadə edə bilərsiniz. Yəni, qələmi götürüb yazı yaza bilərsiniz. Baxın, qələmdən yazı yazmaq olur. Yəni, əgər riyaziyyat dərsidirsə ki, bu çəkə bilirsiniz və s. Məsələn, buradan bir çubuğu götürün, tutaq ki, dairəni. Şimdi bizim, mən boş vərəq açır. Yəni, burada siz istədiklərinizi, məsələn, burada uşaqlara başa sala bilərsiniz. Tutaq ki, dərsin gedişində təqdimatdan əlavə nəsə bir sözə ehtiyac varsa, siz burada yazıb, məsələn, bunu izah edə bilirsiniz. Yəni, belə bir lövhəni açın, yəni, bu lövhədə də siz şagirdlərə izah edə bilərsiniz. Məsələn, cədvəllər var, cədvəl qura bilərsiniz. Cədvəlin içində bu formada, yəni, imkanları var. Sonra, hələ ki, təqdimatların düzəldilməsi haqqında bu qədər. Kiminsə sualı varsa, yadıma düşdükcə deyəcəm. Keçin mən posterə. Posterin hazırlanmasına. Deməli, posterlər bilirik ki, hər kəsə lazımlı bir şeydir. İstər təhsil sahəsində işləyənlər üçün, istər başqa sahələrdə işləyənlər üçün. Yəni, axır zamanlarda da posterlər biraz geniş yayılır, posterlərdən istifadə olunur. Sanki hamı bir-birindən rəqabət aparır. Gəlin, posterlərin hazırlanmasına baxaq. Mən də burada baxdım ki, burada verilənlərin içində poster olmadığı üçün mən özüm axtarış səhvimlə posteri yazdım. Mən bu səhifəyə də getmək üçün yenə ev, baxın bu ev işarəsi görünür. Bax, bu Canva-nın əsas səhifəsidir. Bu əsas səhifəyə qaydıram və bu axtarış hissəsində poster yazıram. Və burada hazırladıqlarımızdır və bizə Canva şablonlar bizə təklif edir. Yəni, təksir yazaq. Buradan bir poster üzərindən vururam. Baxın, poster. Aşağıda baxın, görün nə qədər bizə şablonlar verir ki, siz bəzən insanlar özlərinə ideya qura bilmir, fantaziyalar bizdən zəif olur və Canva bizə o cəhətdən kömək edir ki, yəni bax, sən hansı formada istəyirsənsə özünə, məsələn, şablona istifadə edib poster hazırlaya bilərsən. Mən tutaq ki, mən bunu seçdim, şablonu tərbiləşdir.
üzərindən vurdum. Tərcümə edirəm. Baxın, belə bir şey. Yenə də bayaqki açılan pəncərədən, indi burada da açılmalıdır. Baxın, həmin o menü sətri burada da var, sol tərəfdə görünür. Və siz istədiyinizi, məsələn, burada dəyişə bilirsiniz. Rəngləri dəyişə bilirsiniz, şəkli dəyişə bilirsiniz, yazını dəyişə bilirsiniz. Baxın, tutaq ki, bir də burada mən bayaq qeyd etmədim. Görürsünüz, burada balaca yazılır. Həmin şriftlər bir-birinin üzərindən çıxırdı. Burada məsələn, böyüdürük, baxın, həmin bu stili böyüdürük. Və siz öz düzəlişlərinizi burada edə bilirsiniz. Yəni, burada tutaq ki, bax, bunu silə bilirsiniz. Mən siləyəcəm. Şablonlara qaydım. Təsvir üçün olmadı, siləyəcəm. Baxın, burada görün nə qədər bizə posterlər və təhsil üçün lazım olan şablonlar bizə təklif edir. Məsələn, Canva'da ümumiyyətlə bir şey də yaxşıdır ki, qrup halında, yəni birgə layihələrlə birlikdə işləmə imkanı var. Məsələn, burada sinif posteri də var. Bir dəqiqə sistemindən açaq baxaq. Baxın, şablonları buradadır. Yəni, burada ya sinif dərs cədvəli üçün, hazırlamaq üçün burada istifadə edə bilərsiniz, dəyişə bilərsiniz. Bir dəqiqə. Bunun pro versiyasıymış. Mən elə bayaqçının qaydasıyam. Ben bunu seçeyim. Sinip posterine de kaydedeceğim. Şimdi baxın, tak ki mən bu şəkil dəyişmişsəm, öz şəklini qoymaq istəyirəmsə, seçəndə məsələn, webinar olmasın, tak ki informatika hazırlığı üçün bir şey olsun. Tak ki informatikadan online hazırlıq, yəni bunları bilə-bilə yazırıq. Bu şirikli böyük olduğu için ben buradan bir kiçildirəm. Buradaki değişiklikleri bizde çalışmak lazımdır ki başlık şriftler daha cəlbedici, iri olsun, ama sonraki şriftler biraz ona nisbətən xırda olsun. Buradan yazaq. Online hazırlık yazdım. Onun hazırladıklarında var. Online hazırlığa qeydiyyat başladı və s. Mesela bu biraz kənara qoymaq lazım. Buradan bunu götürək. Mesela informatikadan kim hansı fəndirsə onu yaza bilər. Hazırlığa qeydiyyat başladı. Bu ölçümün eşitlərin həcmi böyükdürsə, buradan biz onu algılada bilirik, ölçümü kiçildə bilirik. Məsələn, belə istəyirik. Sonra burada məsələn
hər bir kəs posterdə özünün işinin dəyərini verməlidir ki, bu hazırlıq keçibsə, hazırlığın məsələn qiymətə görə hansı işlər görüləcəksə, məsələn PDF-lərdən istifadə olunur, sınaqlardan istifadə olunur. Yəni onlar haqqında bu yazı olmalıdır. Sonra buradakı şəkil mən istəyirəm dəyişəm. Yəni burada bir şəkil olmalı. Baxın, mən şəklini qoydum bura. Formada. Sonra bu yazı buradan biraz kənara çıxır. Bunu biraz məsələn tərtə gətirir, sərgiləmə insan. Bunu da silmək olar. Məsələn, tutaq ki, PDF-lər yazaq. PDF-lər sınaqlar, məsələn, hansı kitablardan istifadə edirsiniz və s. bura yaza bilirsiniz. Sonra bu hissəsinə məsələn nə vaxt başlayır, onu yazırıq. Yəni hər kəsin də özünə uyğun yazır. Sonra nə bilim, vaxtlarını qeyd edir. Ünvan göstərə bilərsiniz. Öz adınızı, soyadınızı yaza bilərsiniz burada. Bu formada yəni dəyişirsiniz. Şimdi ola bilər ki, məsələn, posterin rəngi xoşumuza gəlmirsə də, vəziyyətlər. Bunun rəngini də dəyişmək olar. Seçirəm mən bunu. Bunu seçən kimi baxın, belə bir balaca bir menü açılır. Ben tutaq ki, məsələn, hansı rəngi seçim? Məsələn, bu rəngi seçirəmsə, bunun üçün seçirlər. Burada belə formada dəyişir. Bu hissədir burada. Bütün fon deyildir. Yəni, bu qayda ilə məsələn işləyə bilərik. Posterlər haqqında bu qədər. Yəni, məsələn, mən özümün belə deyək də layihələrim var, posterlərim var. Yəni, burada hazırlamışam Canva'da. Həqiqətən Canva çox vaxtı qənaət baxımından həqiqətən müəllimlərə köməkdir. Tək müəllimlərə mütləq işində işləyən işçilərimizə də. Sonra gəlin biz sertifikatların hazırlanmasına baxaq. Poster haqqında isə sualınız varsa çox xahiş edirəm verəsiniz. Axtarışa bir sertifikat demək. Baxın, bizə belə şablonlar verir, daha çox göstər, yəni nə qədər istəyirsiniz, burada sertifikat var. Sertifikatı məsələn götürüb üzərinə məsələn siz təşəkkürnamə kimi də verə bilərsiniz. Nə bilim, hansısa birini seçib, onun üzərində işləyə bilərik. Baxın, bəzən mən sizə unutdum demək, bu Pro versiyasıdır. Pro versiyası belə deyək, pulludur, belə tat işarəsi olanlar. Bayaq da mən posterin birini götürəndə bilmədən ondan götürdüm. Baxın, bu kənarlarında belə işarə varsa, bilin ki, o Pro versiyası. Biz amma Premium versiyasından istifadə edirik, yəni ödənişsiz. Mənə elə gəlir ki, ödənişsiz versiyası bizə kifayət edir işlərimizi görməyə. Gələcəkdə işlərimizi yəni artırarıqsa, yəni başqa funksiyalarından istifadə etmək istəsək, onda bu versiyasından istifadə edə bilərsiniz. Bunu götürdüm, burada çox sadə oldu. Şablonu tərdiləşdirin. Burada da dəyişiklik edə bilərsiniz. İmza, baxın, hansı, məsələn, şəkilin, imzaların üzərindən vurulan, bu seçilir. Mən bunu, məsələn, üzərindən vuran kimi sil işarəsi var. Baxın, sil işarəsini vuranda silinir. Sil işarəsini vuranda silinir. Mən onu da qeyd etmədim sizə. Baxın, bu hər hansı bir obyektin üzərindən klik edəndə yuxarıda ona uyğun olaraq menü açılır. Üç nöqtəni də vuranda, baxın, burada həmin bu obyektin üzərində edilən əməliyyatlara uyğun olaraq belə bir menü açılır ki, siz istəsəniz bunu kopyasını çıxartıra bilərsiniz, ya hara köçürü sonra yapışdıra bilərsiniz, silə bilərsiniz. Qapıları var, məsələn, burada geriyə döndər, yəni arxa hissəyə, ya əvvələ formada. Burada kilit var, məsələn, kilit nədir? Bax, məsələn, mən bu şəkil o tərəfə hərəkət elətdirə bilirəm, eləmi? Amma, məsələn, shift düyməsini basılı saxlayayım, tutaq ki, ikinci bunu da seçdim, ikisini də seçdim və ikisini də seçəndə mən kilit vururamsa, bunları artıq tərpədə bilmirəm. Məsələn, bunu tərpədirəm, amma bunları tərpətmək olur. Kilitdən açmaq üçünsə, kilitin üzərindən yenidən vurulur, bütün səhifə bağlıdır. Kilit.
üzərindən bir də vurulur. Bundan da açılmalıdır. Öncə bilmirəm. Bax. Kilidi hissəsinin üzərinə vurulur. Aha, kilidi aç. Bütün hissələrə bax, kilidi açılır. Açılsın. Niyə belə elədiniz üstəmiz? İndi bax, bu işin təsdiqi nədirsə, bayaqdan işləyirik. Aha, bu açılıbdır, sadəcə sizinlə səbrin çatdığı yazıcılığını gözləməyə. 80 milyon baxmışıq deyəcək. Sonra qruplaşdırmadan danışmaq istəyirdim sizə. Baxın, yenə də bunu seçəndə hatta bak bunun adını değiştirəm. Buraya yazıram. Tap kim edebilir? Əliyeva Lalə. Sən bunu əgər məsələn şriftin rəngi xoşunuza gəlmirsə, yeniden bak bu A hərfindən seçilir. Bunun üzərində məsələn kırmızı rəngi, buradan və yaxud da gül rəngi, fərq edirəm. Hansı rəngi istəyirsinizsə onun üstündə rəngini dəyişəbilirsiniz. Sonra ayrı-ayrılıqda baxın değişirsə şəkillər ayrı-ayrılıqda seçilir. Hamısını shift düyməsini seçəndən sonra açıldı. Şimdi açıldı. Yəni hamısını bayaq seçmişəm. Bir də bu qruplaşdırma var. Məsələn, bax bunun özü ayrı-ayrılıqda gedir. Məsələn, bir də bunun şəklinin özü ayrı-ayrılıqda gedir. Bunları yenə shift düyməsini basılı saxlamasına seçirəm. Seçəndən sonra qrup var. Bax, burada qrup var. Bunu qruplaşdırdım. Şimdi baxın, hər ikisini eyni vaxt apardım. Çünki onları artıq bir qrupa saldım. Amma bayaq ayrı-ayrılıqda təkcə edirdim. Yenə qrup əgər yox, istəmirsinizsə ki, tək olsun da, yəni bir yerdə olmasın da, yeni qrupdan ayrılmanı seçirsiniz, yeni ayrı-ayrılıqda, məsələn, baxın, yeni ayrı-ayrılıqda istifadə edebilirsiniz. Sonra posterin rəngi, sertifikatın rəngi xoşunuza gəlmirsə, bu sizin rəngi dəyişimi imkan verir, bu hissədə yoxdur rəng. Yəni elə bu rəngdə qalır. Sonra şəkillərə gəlin baxaq, limitlərə vuraq, bəlkə başqa şəkil istəyirsiniz, məsələn, bura daxil etməyə. Məsələn, baxın, burada mən açdığım üçün, əgər sizin imzanız varsa, öz imzanızı qoyun bura, məsələn, bunu silin, şəkil seçdiniz, silin. Tutaq ki, öz imzanız varsa, öz imzanızı qoya bilirsiniz. Əvvəlcədən, məsələn, vərəqdə çəkin öz imzanızı, sonra gətirib, məsələn, burada kompüterdə yükləyə bilirsiniz. Deyəsən, yükləmişdim imzanı. Belə bugün oldu, deyəsən. Baxın, təzdən yükləyək, məsələn, yükləmələrə vurulan, failin yüklənməsinə girirəm, kompüterdə tutaq ki, imzam var, bu imzanı, məsələn, açıram, varmış, bax, burada durur. Məsələn, bu imzanı gətirəm bura, burada dursun, məsələn, mənim imzam bu formadadır. İndi, məsələn, bunu, imza da sərgəsi formadadır, yəni bunu daha səliqəli, qaravuşqa ilə çəkə bilərsiniz, səliqəli, aydın məsələn, bir sertifikatın üzərində sərgəli formada olmağı daha yaxşıdır. Yəni, formada, baxın, mən imzamı gətirdim, indi düzdür, fonu da dəyişmək olar, bu dəqiqə fonun rəngini verirəm sizə, rəng. Məsələn, mən petkanı götürürəm, deyirəm ki, məsələn, onun fonunu bu rəngidir. Seçdim, axırım. Sevdirmiş, gerek bunu izin əvvəldən. Bilirsiniz nəyi dəyişdi? İmzamın rəngini dəyişdi. Ki, verirsiniz, imzamın rəngini dəyişdi, fonu dəyişmədi. Onun şəkil kimi görür, fon kimi görür. Bunu da axtardığımız rəngi əgər tapa bilmirsinizsə, yenə də bu petkadan da istifadə edərək istifadə edə bilərsiniz. Ki, hansı rəngi istəyirsinizsə. Sən baxın. Bunu da deyim. Məsələn, belə. Sertifikatların hazırlanması belə, məsələn, yenə deyirəm, mən özüm çox sertifikatlar hazırlamışam və kəşif burada da yüksək formada sizə göstərəcəm. Məsələn, belə alınır.
Yeni səhifə. Belə bir şey. Həmən səhifə. Həmən bir şey. İndi fikir verirsinizsə, indi işlədiklərimiz hamısı avtomatik olaraq layihələrimizin üzərinə düşür. Baxın, paket sertifikatdır, amma bu deyildə, bu deyildə qoydum buraxmışam, belə bir şey. Və yeni səhifə açmaq istəyirsə, baxın, səhifə əlavə. Yeni səhifə açır və bura başqa bir sertifikat əlavə edə bilərsiniz. Yox, bir də hər dəfə tutaq ki, sizin sinifdə 30 şagirdiniz var, hər kəsin də öz adını yazmalısınız da. Məsələn, bura lalə əliyyə yazırsa, məsələn, bunun kopyasını təkrarlanan kimi istifadə edirəm, burada adları dəyişə bilirsiniz bu formada. Yəni, başqa uşağın adını yaza bilirsiniz. Belə. Yəni, buradan da baxın, yeni səhifə buradan da yarada bilirsiniz. Buradan da yeni səhifə yaradır. Bu formada, yəni, aşağı düşməyə ehtiyac yoxdur, hər dəfə səhifə əlavə edilək. Səhifənin özünün yuxarı hissəsində də səhifə yarat edilməsi var. Bir də Canva-nın əlavə imkanları var. Mən istəyəm onlar haqqında da danışam sizə. Canva-nın əlavə imkanları həqiqətən müəllimlərə imkan verir ki, tutaq ki, sabahlarım diaqnostik hər hansı bir mövzu, yeni mövzu keçirəcək. Mövzu haqqında diaqnostik qiymətləndirmə və yaxud da somatik qiymətləndirmə hazırlamaq istəyirik. Və burada sənəd verilməsi var. Sənədi seçirik. Demək, sənəddə, baxın, özünüz də hazırlaya bilərsiniz, sənəd yaza bilərsiniz adi qaydada. Biz, baxın, Magic Write var burada, sihirli yazı. Bax, burada siz istədiyiniz, məsələn, tutaq ki, mən yazıram ki, mən yazıram, riyaziyyatdan 5-ci siniflər üçün faiz mövzusuna aid bax ki, 20 suallıq test tərtibi. Test tərtibi. Baxın. İstəyirdə yazım. Qapalı sual demədim. Qapalı sual demədiyim üçün bu sadəcə olaraq məsələlər həlli deməmə, məsələləri verdim. Baxın, bu formada, yəni, insert etsən, yəni əlavə eksiz yığırsan. Orada siz qapalı sual yazsaydınız, variantı yazsaydınız, test formasında verəsiniz. Burada isə məsələlər formasında verəsiniz. Məsələn, ingilis dilində yazaq. Algoritm mövzusuna aid sinifdə göstərsə daha yaxşı olar. Variantlı və yaxud da onu yazın. Bu nədir? Sual tərtibi. Baxın, indi variantlı. Əgər mən cavablarını da bilsəm, o həmin sualların altında izahını da verir. Bax, bu formada, yəni çox rahatdır. Testi rahat, siz mövzunu verirsiniz, sinifi verirsiniz, oyuncu sizə hazırlayıb verir. Mən bayaqdan danışıram təqdimatları da, sonra sertifikatının, posterinin burada qarşılıqdır. İndi mən sizə bir şey deyim, yaxşı bu qədər biz yaradırıq da, belə posterdir, sertifikatdır, təqdimatdır, bu testimiz. Bəs bunu biz necə yadda saxlayırıq? Deməli, bunun iki cür yolu var. Fayl menüsünə giririk. Burada endir sözü var, download. İndi ingilis dilinə çevirilir. 12 dəqiqə mən sizin yazısını Azərbaycana çevirək. Bax, tərcümə isə vururam, Azərbaycan.
Download. Download yükləmək deməkdir. Azərbaycanca indir sözüdür. Ruscada zapisdir. Demək, baxın, PDF standart formasında da yükləyir, istəyirsiniz PDF şəklində olsun, istəyirsiniz mətn şəklində olsun, doc. Baxın, doca vurursunuz, sonra download, indir cümləsiz olmalıdır. Baxın, burada indirilir. Təqdimatlar da formadadır. Yəni, əgər biz təqdimatı hazırlayırıqsa, təqdimatı aydın məsələ ki, təqdimatı indirməməsini də göstərəcəm sizə. Baxın, faylı açıq verirsiniz. Həmin faylı gözdə açır, sonra da siz çap edib şagirdləri faylaya bilərsiniz ki, bunu daha işləsinlər. Buna bilir, çünki bu qarşılığıdır. Baxın, bu formada, seçləriniz, baxın, formada. Və bunu gözdə də aydın məsələ çap edə bilirsiniz. Gəlin, təqdimatı da göstərim sizə ki, necə hamsi yükümlərə və yaxud da yadda saxlayırlar. Əsas səhifəyə qaydaq. Yine boş təqdimatı açdım. İndi üzərində, başqa birisinin üzərində tabi şablonlardan birini açım. Bunun yüklenmesini. Bakın şablonlara gidirəm. Mən fənnin coğrafiyaya aiddir. Coğrafiyanı yazıram. Coğrafiya dilini tutaq kimi hazırlamaq istəyirəm. Şablonlarından istifadə istəyirəm. Baxın. 10 səhifəlik bir təqdimat verir. Baxın bu formada. Tutaq ki, bunun üzərində dəyişiklik eləmişik, şrifti dəyişmişik, ya sözləri dəyişmişik. Bunu yine yadda saxlamaq üçün, demək, faylın üzrünü gidirəm. Burada, aha, yüklə. Yükləyə basırıq. Baxın, yüklədə, deməli, PDF şəklində də çap edə bilirsiniz, yadda saxlaya bilirsiniz. Bir də, tutaq ki, Microsoft PowerPoint sənəd, bax bu formada. Yükləni vurdum. Yükləməyi. Üst komiteyimizdə istifadə edilir. Fayl açaq, baxın sizə bunu göstərim. Burada PowerPoint formasında, yəni sonra çap edib istifadə edə bilərsiniz. Belə. Burada QR kod var. QR koddan da istifadə edə bilirsiniz. Yəni, məsələn, posterlərində QR kod əlavə edə bilərsiniz. Sonra mən bir şeydə unutdum demək ki, yəni, məsələn, təqdimatlarda biz cədvəli, sonra diaqramlar əlavə edə bilirik. Yəni, baxın, burada bilimsel bölməsindən gəlirik. Baxın, burada tutaq ki, diaqram əlavə etmək istəyirsə, baxın, hansı diaqramı istəyirsiniz? Tutaq ki, dairəvi diaqram, sütunlu diaqram, xəttli diaqram. Məsələn, mən dairəvi diaqramı seçirəmsə, burada dairəvi diaqram əmələ gəlir. Burada da siz, məsələn, onun uyğun olaraq, məsələn, sizin məsələnizə uyğun, nə bilim, coğrafiyadan məndə gəlir ki, diaqramdan istifadə olunur. Yəni, onun uyğun, məsələn, adları da, rəqəmləri də dəyişərək siz diaqramınızı rahatlıqla öz təqdimatınıza əlavə edə bilərsiniz. Belə, məcid mediada bir çox, məsələn, şəkillər var ki, məsələn, siz axtardığınızı, baxın, amma gerək İngiliscə yazasınız ki, məsələn, tutaq ki, mən burada hazırlamışdım, İngiliscə gerək yazasınız.
hansısa məsələn, neysə istəyirsinizsə, hansısa bir təsvir istəyirsiniz, amma o təsviri məsələn təqdimatınıza daxil etmirsiniz, amma tapa bilmirsiniz o təsviri. Məsələn, o təsviri məsələn, burada siz yazaraq ingiliscə, məsələn, Google Translate-dən siz həmin Azərbaycan dilində ingiliscə tərcümə edib, sonra gətirib burada əlavə edəndə o sizə onu yaradır. Mən istəmir layihələrindən yaratmışdım. İngiliscə yaza bilməyəcəm. Baxın, mən belə bir şey, İngiliscə yazmışdım buna. Kitab ki, müəllim sinifdə dərs keçir. Bax, belə bir şey, İngiliscə yazmışdım onu. Yəni, o özü mənə təsvir edib verir. Yəni, bu formada, yəni, siz nə istəyirsinizsə, bu həmin Magic Media'ya girirsiniz və burada həmin bu nə istəyirsinizsə, o sözləri İngiliscə yazırsınız, o da sizə hazırlayıb verir. Belə. Bu qədər. Yəni, nəsə sualınız varsa verin. Sualınız var mı? Yoxdur. Ya mən yaxşı izah edirəm, hər şeyi anlayırsınız. Ya da ki, bilmirəm, maraqlı olmadı. Salam, axşamınız xeyir. Çox yaxşı izah etdiniz, yəqin ona görədir. Mənim məsəl üçün sualım qalmadı. Çox sevindim, həqiqətən üzürlüsən. Salam, axşamınız xeyir. Buyurun, Mənim axşamınız bir xeyir. sualım olacaq. Onlayn imtahanı necə çəkirlər sertifikatlarda? Necə? Onlayn nə? Bir də təkrarlayardınız sualın. Üzrlü sayın, internet keçdi. Onlayn imzanı. Hə, onlayn. Sertifikatları. Bəli. Sertifikatlarda imzalar necə olur? Mən burada tətbiqlər bölümü var. Tap ki, mən indi nəyə açım? Məsələn, sənəd açım. Onlayn sənəd hissəsində doka girdim orada. Tətbiqlər bölümü var burada, tətbiqlər. Aletlərdəyim. Bu təqdimat üçün, layihələrdən bir təqdimat üçün. Var, yəni imkan verir ki, həm ya burada əlinizdən çəkə bilirik, ya da ki, tap ki, məsələn, bu nəyə seçim? Bu seçim, sertifikatı seçim. Aha, açtı. Burada. Baltı. İnşallah olmaz. Bunlarca yeri var. Kart kodu da bu formada ediyor. İmzalar da İngilizce inanırsınız mı? Sizden qabaq eləmişdim onu. Tətbiqlərdə handan istifadə edirsə oldu, hansı proqramlar varsa oldu. Aletlər bölümümüzün aletlər bölümünə gəlmişdir. Aletlər bölümü. Tools aletlər burada olacaqdır. Ayıqları deyil.
İmza deyib buradadır. Bax, Tuğçe aletdə. Mən sertifikatda görünmədi. O olsun ki, layihənin idi deyə yeni imza yarat. Mən indi keçirmişim, yenisini yarat. Baxın, Tuğ aletlər bölümündə mətn formasında, ya belə mətn forması, tutaq ki, İbrahim Xəlilova Leyla və ya isə biz öz adını yaza bilirsiniz. Yaza bilirsiniz, orada biraz dəyişir. Və ya da çəkiliş var burada. Burada məsələn, mouse zaten öz imzanızı belə yaza bilirsiniz, çəkəbilirsiniz, mouse. Və ya da yükləmə var. Burada bayaq dediyim kimi kompüterdən yüklürsünüz imzanızı. Yükləyəndən sonra da o özü gəlir. Bax, mətn formasında burada yazırız. Birimiz yazırız, biz açayalım. Ne istəyirsə yazırız. Şrifti də dəyişə bilirik. Bax, İbrahim Xəlilova. Düşün, özü sırası yazırım. Ya belə mətn formasında yazın. Şriftə baxın, burada dəyişirsiniz. Şrift hansı şrift istəyirsə dəyişə bilirsiniz. Bax, bu formada. Sonra rəngi də dəyişə bilirsiniz. Yəni, burada qara rənglədir. Məsələn, qırmızı rəngi seçirsiniz. Burada hansı rəng istəyirsə dəyişirsiniz. İmzanı əlavə edirsiniz. Bəli, bildim. Çox sağ olun. Sonra belə ki, bu yazılı formadadır. Bayaq dediyim kimi də, yəni özünüz də yaza bilirsiniz, özünüz də burada çəkə bilərsiniz. İndi digitalizer qoşmamışam deyə yaza bilmədim də, çəkə bilmədim. Və yaxud da yox, layihə işini eləyənmirsinizsə yenə deyirəm. Vərəqdə çəkirsiniz və burada imza şəklinizi yükləyirsiniz, gətirirsiniz, qoyursunuz. Buyurun, dürüstsanız keçiyoruz. Buyurun, ayrı kimin sağlığı var? Çok sağ olun. Ürəkdən ödələr. Çok teşekkür ederim. Sağlığınızı bildirirəm. Sevindim ki, həqiqətən nəsə fayda oldu. İnşallah ki, fayda oldu. Bəli. Texniki səbəblərdən nəsə alınmayanlar oldu. Buyurun, Hamid. Bəli, Leyla xanım, hələ də yeni üzvlər gəlməkdə davam edir. Kimlər ki, son anda qoşuldu, təlimin təkrarını izləyə biləcək, mənə yaza bilərsiniz. Təşəkkür edirik aydın izahınıza görə. Əgər hər hansısa bir sualınız olarsa, səsli və yazılı formada bildirə bilərsiniz. Yazdıqlarınızı oxuyaq. Kağızda çəkil kimi qoyun. Bəli, Lalə xanım, imzanı mən daha çox necə qoyuram? Əgər sən özün çəkib öz imzanı qoyursansa, bəli, elə bayaq Leyla xanımın göstərdiyi kimi çəkib qoymaq olar. Amma asan verirsənsə, əgər ora fərqli müəllimlərin də imzası qoyulursa, onu kağızda elə adi formada çəkirik, sonra şəklini, fotosunu çəkib, elə bu Canva'da yerləşdiririk. Canva'da yerləşdirdikdən sonra onun orada arxa fonunu silirik. Arxa fonunu sildiyimiz zaman artıq imzanın tək özü qalmış olur. Əgər rəngi solğun olarsa, orada aşağıda 3-cü hissədə oradan fotonun rəngini daha da solğunlaşdırmaq, çətinləşdirmək, rəngini dəyişdirmək, daha solğun formada rəngini daha da belə tündləşdirmək olur. Oradan dəyişə bilərsiniz. Təkrar çap hissəsinə baxın. Çox gözəl izah edir. Təşəkkürlər. Biz təşəkkür edirik Ayşə xanım. Təşəkkürlər Cəmilə xanım. Aha. Əla izah idi. Çox sağ olun. Təşəkkür edirəm. Həqiqətən sevindim. Yaratdım. Aksana xanım, yaxşı bizə sualım yoxdur. Təşəkkür edirəm. Deməli, hər xırdalığı bilir izah etdik. Bəli. Təşəkkür edirik. Aha. Əlavə, əgər hər hansı oxunmayan sual qaldısa yaza bilərsiniz. Aşağıya əlavə nömrəmi qeyd edirəm. Həm rəsmi sertifikat üçün, həm də növbəti təlimlər üçün müraciət edə bilərsiniz. Bildiyiniz kimi bu həftə 20-ci və 25-i təlimlərimiz yenə də davam edir. Təşəkkür edirik bir daha Leyla xanıma və iştirak edən üzvlərimizə. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Üzrlüsən sözünüzü kəsdim. Həqiqətən sizin də əziyyətiniz danılmazdır ki, bizlərə bu tür şərait yaradırsınız, öz biliklərimizi paylaşırıq. Mən ilk dəfədir bu geniş kütləyə belə onlayn təlim keçdim. Buna görə də həyəcanlıydım, üzrlüsən bəzi. Davamlı olsun, inşallah imanlı Həqiqətən çox təşəkkür edirəm. Bu təlimə qoşulanlara da, rəy yazanlara da öz təşəkkürümü edirəm. Nə gözəl mənə ki, həqiqətən faydalı oldu, yəni neysə başa sala bildim. Çox sağ olun. Biz təşəkkür edirik, heç həyəcan yox idi. Bilgilərinizi çox rahat formada çatdırdınız. Hər kəs üçün aydın və yararlı oldu. İnşallah davamlı olar. Təşəkkürlər, gecəniz xeyrə qalsın. Sağ olun.